Tovuz rayonunun Ağdam kəndində erməni silahlılarının təxribatı davam edir. Mətbuat.az xəbər verir ki, hazırda Ağdam kəndində iri çaplı silahlardan, eləcə də artilleriya qurğularından atışma davam edir. Silahlı qüvvələrimiz tərəfindən atılan cavab tədbirləri nəticəsində işğalçı Ermənistan silahlı qüvvələrinin mövqələrinə zərbələr endirilir. Məlumat üçün bildirək ki, İyul ayının 12-si günorta saatlarından başlayaraq işğalçı Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayon istiqamətində atəşkəsi kobud sürətdə pozaraq bölmələrimizin yerləşdiyi mövqələrimizi atəşə tutublar. Ölkəmizdə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.